Maliş YouTube'dan hamısınızlar və bu gün sizlərlər çox istəyin nəticəsində YouTube'dan götürdüyüm pulun ikinci hissəsini çəkirəm. Yəni, ikinci pulumu götürəcəm YouTube'dan. Siz bunu istədiniz, mən ona görə çəkirəm. İstəməsiz, çəkməyəcəkdim. Balı çəkməyəcəkdim. Yəni, sizə maraqlıdırsa çəkirəm. Yəni, gəlin qədər də yenə pulumuzu ötəcəyik. Prosta pulumuzu, yəni nə qədər götürəcəyimizə siz videoda baxın da. Yəni, indidən demirəm, zəhmət olmasa videoya axıra qədər baxın. Yəni, belə. Necə yəni, belə? Elimlər, elimlər, kafamın içində belimlər, gödünlər. Söz edirəm, bir də videomuzu keçməmişdən qalxdım, istəyirəm ki, İbtonda bir kanal var, o kanala da abunə ola bilərsiniz. Bir dənə gedin oradan zəhmət olmasa, abunə olun, bir dənə abunə olun. Hə, yəqin ki, abunə olsunuz, abunə olun da bir dənə. Hə, gəlin videomuzu, yəni gəlin videomuza davam edək. Avtobus gözləyirik, yəni birinci videomuzda olduğu kimi, amma avtobus gəlir. Dadam! Yəni ki, inşallah maraqlı videolarda. Və indi isə avtobusdan düşdük, gedirik həmin yerə. Orada içəri də biraz seçimlər aparacam. Bir dənə zəhmət olmasa burada video like atın, bir dənə. Elə belə də yəni, izləyirsiniz, bir dənə əlbüzü basın, bursa da yəni, bitsin, geçsin də, yəni, nə deyim sizə. Həyəm belə. Mən söz deyim, stand-up Bakıya kim baxsa, yəni mən baxıram, orada bir dənəsi var, hə? Yəni, az təşmimin, deyir ki, sevdim. Deyir, baxırsan, İtaliyadır, haraydı, Amerika yemək, İtalyan yeməklərinə, deyir, adları qədər şeydir, zərifdir. Deyir, margarito, spagetti, deyir, bizə bax, deyir, çalafır. Piyada çözüdə olmaqla baxın, verəm. Qorxuram yenə də şeylərmək, adləri tək kesməyə qorxuram. Hansı insana kesəndə, mən də onlarla bir yerdə kesməyə çalışıram, kesirəm daha doğrusu. Bizə çatırıq da, yəni ora çatırıq, ora çıxanda da, yəni dediyim kimi, içəri təkimlər aparacaq. Və Videokopdan pulumu aldım, indi Videokopun hal-hazırda içindəyəm. Yəni ki, burada baxıq nə qədər pulu var, deyil basıncısı. Və burada pulumuz var, çölə çıxanda danışacam nə qədərdir. Yəni, burada qol yoxdur, nəsə. Hə, burada pullar var, belə. Gəlin, çıxaq çölədir. Və indi isə Videokopdan çıxdım. Gəldi ən həyəcanlı, gözlədiyimiz o anın. YouTube-dan, yəni Videokopdan nə qədər pul götürüldüyümü görmək bizə. Yəni ki, YouTube-dan bu qədər 5 manatlar var idi gözlə. Belə 5 manatlar var. Yəni ki, burada 50 manat pul var. Yəni, mən əslində belə baxanda FSF-dən 100 manatdan çox göstərirdi. Burası, yəni, hələ o bir ayın pulu hələ hesablanmamışdı da olduğu kimi. Yəni, hesablanmamışdı. Ona görə 50 manat pul götürdüm. Buna da şükür, yenə də belə bölüldü. Və burada yenə də olduğu kimi, yenə vərəq verirlər, boş-boş şeylər zat, nəsə. Axırda pulumu götürdüm. Buna da şükür, indi bunu qazanmağım, yəni, böyük bir şeydir. Gəlin qayıdaq evə, yəni evə qayıdaq, evə, evə. Məndisə oturmuşam avtobusdan, yəni ki, gedirik qayıdırıq evə. Mən qəsəbdə də bəlkə çəkimlər aparacam, inşallah. İnşallah, yəni. Gidək sağ qəsəbəyə bir dənə sağ sulanmaz. Hər şey yaxşı olsun. Şəhər məncə yaxşı yer deyilim. Yaxşı, daha doğrusu, yəni tədiyimi, mənim doğumu qəsəbəm. Hər yerdən üstün insanın öz yaşadığı yerdə məncə. Mən də qəsəbdə yaşadığıma görə, mən ona daha qəşəy gəlir. Daha yaxşı gəlir. Və Qarabağın oyunu var. Qarabağ var, sənə bu günləri 4 oktyabrda, yəni. 20-55-də sizə Qarabağ tutaq, yoxsa Arsenal burada şot qoyacam. Yəni ki, Qarabağ tutam, hesab qoyacam da. Görək kim düzləyəcək, yəni belə də. Bir dənə gedin oradan, deyilin, kartı səs verin. Və indi isə çatdım qəsəbəyə, şükür Allah, yolda ürəyim bir dənə bulanmaq, yəni elə ürəyim şey oldu, ayca, ona qədər mənim üçün qəsəbə qəşəydi və Qarabağda qalib gələcək, bunu mən burada deyirəm. İnşallah qalib gələrim, mən burada palit olmaram, inşallah. Yəni,
İnspirasiya da arxası tamamilə məsələn videonu bitirərəm. Girmişik marketə. Yəni ki, alış-veriş edirik burdan biraz. Pul götürmüşəm də, yəni evə nəsə biraz bazarlıq eləməliyəm. Yəni gəlin gəy də. Yəni görəcəksiniz sonsuz. Və burada şokoladlarımız var. Və burdan bir dənə mən bounty götürmək istəyirəm və götürdüm belə bir dənə bounty. Və bu sumskalardan baxıram, yəni bəyəndiklərimdən Belçikanı götürürəm. 2 Belçika. Yoğurt bölməsinə baxıb mən birini seçməyi qərarlaşdırdım, amma seçə bilmirəm. Niyə? Çünki çox çeşid var göyədə, yalanla yoğurtlardan bunu götürdüm, yəni belə. Və burada alpengok götürəcəm və götürdüm. Görəndir. Burada diqqət test gedir. Burada 7-ci-17-ci görənlər əl qaldırsın. Görəndir. Yes! Finişə bilim çatdı. Keçindir, mən Türkiyəmdə yaxşı, indi yaxşı. Sıkıntı yoxsa, sıkıntı var. Burada çukurun ayarları kaçmış. Zarafatı kim tutdu? Mən burada nə zarafat eləməsin? Baxın, yəni belə. Düzəltdi ev bədənin o dəqiqə. Nədən normal tut? Bax, mən bunu demək istədim, bax belə. Burada mənə düz gəlir, burada əyilir. Yəni o ayaqları bozulmuş çukurun. Yenə burdan. Biz uşaqlığımızı yada saldıq. İndi dedik ki, güya uşaq deyilsən. Gəliyim hə. Məndə bu tripodu görənlər olub, baxın bu. Yəni bu tripodu görənlər olub. Görənlər olmayıbsa onlara göstərəm hələ bilə. Yəni baxın, burdan açıq. Və görün nə boşda oldu, baxın. Buradan sonra bərkidirik bunları. Yəni, buradan baxın. Yəni, bunu qoyaq yerə, hə. Buna baxın, bu belə-belə gedir. Sonra, burasını açanda bu tərəfə gedir. Və bunun ən böyük özəlliyi pultunun olmasıdır. Bu, bluetoothla işləyir. Yəni, buna basırsınız, telefonla bluetoothla qoşulur. Buna basırsınız, şəkil çəkir. Çox qəşəkdir. Yəni, əla bir tripoddur. Çox bəyənirəm bu tripodu. O biri videomda pul qazanma haqqında, yəni velikopa qoşulma haqqında danışmışdım. Görürəm ki, şəhərlərdə gördüyüm kimi, yəni görürəm ki, insanlar tam bizə düşməyə bilər. Yazırlar ki, məsələn, sizin verdiyiniz suallar ki, min abunə keçməsəm velikopa qoşula bilərəm. Xeyr, nə 4000 baxışı keçmədən velikopa qoşula bilərsiniz, nə min abunə keçmədən velikopa qoşula bilərsiniz. Siz 4000 baxış saatini, yəni test-test videoları qoyaraq keçə bilərsiniz. Yəni ki, ona gəliyin, 1000 abunəni və 4000 baxış saatini keçin, mənə yazın ki, keçsin, mən də sizə kömək edeyim. Düzdür, görməyə bilərəm arada şəhərlərdə, amma Instagramda da olur ki, görürəm, cavab yazıram edilərlə. Elmlər Akademiyasında 206-nın axırıncı astanovqasında Mən bitfaks edin, baxın, görün, necə edin. Nəysə, əgər bu sualları burada cavablandırdım, bəlkə də yenə suallarınız olacaq, amma bildiyim yadında qalanım, mən buradan cavabladım. Amma yenə də deyim ki, buradan sesinci Qarabağ olacaq, yoxsa, yox, hədə burada, Qarabağ olacaq, yoxsa Arsenal olacaq, onu mənə buradan deyin də, yəni deyin ki, Qarabağ yoxsa Arsenal, mən də onu cavablayaram. Cavablayaram neydi o? Nəysə. Bu gün də videomuzun sonuna qədər kanalıma abunə olmaq, yazmaq və bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Gəlsə etməyin. Əmrah baba evin girişim. Hər kəsə Allahın salamı olsun hər kəsə. Bu günləri sizlərlə, laf yoxsa, youtuberların parodisinə. İndi deyin, görün malikidir, veletdir, yoxsa veletdir, hə? Əgər mən burada billar haqqında danışmıramsa, onu bilsin ki,
yəni ondan qorxundan deyil. Sadəcə ona reklam kimi olacaq. Ona görə. İkincisi də ki, yəni mən danışsam siz batarsınız yaxşı. Bu gün də videomuzun sonuna gəldik. Kanalıma abunə olmayı, yazmaq və bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.